Bugün ölkəmizdə və bölgəmizdə tarixi anlar yaşanır. Prezident İlham Əliyevin milli maraqlara, müasir çağırışlara əsaslanan strateji kursu nəticəsində tarixi zəfərimiz, şanlı hərbi qələbəmiz diplomatik siyasi meydanda möhkəmlənir. Yeni qələbələrə doğru inamla addımlayırıq. Bu reallıqlar qəlbi vətən sevgisi ilə döyünən hər bir azərbaycanlı və bütövlükdə Azərbaycan xalqı tərəfindən yüksək qiymətləndirilir, böyük coşku, ruh yüksəkliyi və iftixarla qarşılanır. Amma istisnalar da var. Əslində, onlar istisna deyillər. Hər zaman olduğu kimi, düşmənin mövqeyini müdafiə, Paşinyanın artıq ermənilik, Koçaryanın artıq revanşistlik, Artunyanın artıq separatçılıq edərək özlərini ikrah, qınaq və nifrət obyektinə çevirirlər. Söhbət siyasətdən və cəmiyyətdən əli üzülmüş Tofiq Yaqublu kimlərdən gedir. O və onun kimilər Azərbaycanın tarixi qələbəsinin prosesə çevrilməsindən, bir millətin, iki dövləti olan Azərbaycan ilə Türkiyənin müttəfiqlik münasibətlərinin güclənməsindən ciddi narahatlıq keçirirlər. Özünü radikal düşərgənin 12-ci siyasi müqəddəsi kimi nə zamansa hakimiyyətə zühur edəcək persona kimi görən və göstərməyə çalışan, əslində isə bəsit qrantiyəndən başqa bir şey olmayan Yaqublu, sosial şəbəkələrdəki paylaşımları ilə xəyanətkar mahiyyətini, aciz və miskin durumunu ortaya qoyur. Məsələn, bu siyasi şovmen Zəngəzur dəhlizi ideyasını Azərbaycan dövlətinin avanturası adlandırır. Zəngəzur Azərbaycanın milli məsələsidir. Milli və regional inkişafı, tarixi torpaqlara qayıdışı özündə ehtiva edir. Eyni zamanda Zəngəzur dəhlizinin açılması Azərbaycana, dost və tərəfdaş ölkələrə yeni siyasi diplomatik qələbələr və iqtisadi imkanlar vəd edir. Görünən odur ki, bu reallıqlar revanşistlər kimi Tofiq Yaqublu kimilərə də sərf etmir. Ona görə Zəngəzur dəhlizinin açılması məsələsindən təlaş keçirərək, isterika vəziyyətinə düşərək anti-təbliğat aparmağa çalışırlar. Zəngəzur dəhlizi ümumiyyətlə Ermənistanla münasibətlərin normallaşması, sülh müqaviləsinin imzalanması, sərhədlərimizin müəyyən edilməsi, qonşuluq, mehriban qonşuluq şəraitində yaşamaq məsələləri Azərbaycanın həm dövlətçilik, həm də milli maraqlarına xidmət edən məsələdir. Amma təəssüf ki, Azərbaycanın daxilində olan bəzi müxalifət dairələri, hətta xaricdə fəaliyyət göstərərək Azərbaycan dövlətinə qarşı, Azərbaycan milli maraqlarına qarşı çıxış etmək istəyən həmin dairələr Ermənistanın mövqeyini müdafiə etməyə çalışırlar. Bu da böyük təəssüf doğurur. Məsələn, xaricdə fəaliyyət göstərən Qənimət Zahid, Milli Şura üzvləri, Tofiq Yaqublu, hansı ki bugün dağıdıcı mövqeydən çıxış edir. Bütün bu insanlar çalışırlar ki, Azərbaycanın haqlı mövqeyinə qarşı çıxsınlar. Bu da əlbəttə ki, Azərbaycanın milli maraqlarına qarşı yönəlmiş adımlar. Gerçəklik budur ki, iddiaları imkanlarını dəfələrlə üstələyən Tofiq Yaqublu, real siyasət meydanında özünə yer tapa bilmədiyindən, çıxış yolunu virtual aləmdə Azərbaycan xalqına və dövlətinə qarşı hücumlar təşkil etməkdə görür. Onun Azərbaycan dövlətini işğalçı qüvvələrlə müqayisə etməsi isə heç bir çərçivəyə sığmır. Təbii ki, bu onun öz xalqına və dövlətinə düşmə münasibətindən, mənfur xislətindən irəli gəlir. Özünü azərbaycanlı adlandıran bir şəxs Azərbaycan dövlətini necə işğalçı qüvvə kimi təsvir edə bilər? Dünyanın müəyyən qüvvələrinin diqqətini cəlb eləməyə çalışsınlar. Bunu istisna eləmirəm. Bax elə o sülh danışıqlarında birbaşa aktiv olan dünya qüvvələri, məsələn Fransanın, Amerikanın müəyyən dairələrinin diqqətini cəlb eləmək niyyəti ola bilər. Amma proseslərin indiki mərhələsində o xaricdəki qüvvələri, Azərbaycandakı belə qüvvələr ümumiyyətlə maraqlandırmır. Tofiq Yaqublunun bu dırnaqarası mövqeyinin, əqidəsizliyinin, milli maraqlara daban-dabana zidd hərəkətlərinin arxasında şəxsi maraqlar, cılız və bəsit ambisiyalar dayanır. Başqa sözlə, havada pul qoxusu var. O yenə də və yenidən Azərbaycana düşmən dairələrdən qrant qoparmaq üçün erməni lobbisi və revanşistlərlə eyni tezisləri səsləndirir. Görünən dağa nə bələdçi.